Salam uşaqlar. Bu mövzunu yenidən izahını verirəm, diqqətlə qulaq asın. Bəzi uşaqlar səhv edirlər. Və buradakı sözü görürsüz, gözünüz qorxur. Qorxmur uşaqlar. Baxın. Diqqətlə qulaq asaq. Və burada yüzlük, yüz minlik söz. Bax, yüzlük deyil ha bu. Yüz minlik. Yüz minlik təsəvvür edin ki, burada sözü yoxdur. 10 əvəzinə 100 minlik neçədir? Tez baxın, 100 min deyir də. 100 mini üstünə yazırsınız. Bax, yazırıq. 100 min. Yazdınız mı? Daha sonra, bax, qarşıdakı ədədi olduğu kimi yazırsınız. 28. Sonra baxırsınız ki, 100 minin yanında neçə dənə sıfır var? 100 minin yanında 5 dənə sıfır var. Bax, biz də 28-in yanına 5 dənə sıfır yazacaq. Cavabımız neçə olacaq? Böyük ədədləri oxumaq üçün demişəm ki, tam öyrənənə qədər sondan 3 dənə ədəd sayacaqsınız. Bax, 3 dənə saydıq, nöqtəni qoyursunuz. Növbəti 3 dənəni ayırırıq, nöqtəni qoyuruq. Birinci mərtəbəmiz nə idi? Təkliklər mərtəbəsi. İkinci mərtəbəmiz minliklər mərtəbəsi. Üçüncü mərtəbəmiz milyonluqlar mərtəbəsidir. İndi gəlin ədədə oxuyaq. 2 nöqtəyə çatdıq. Sinifin adını deyirik. 2 milyon. 800 min və təkliyi də artıq demirik. 2 milyon 800 min. Ədədimiz belə oldu. Sonra davam eləyək. Növbəti ədədimizlə baxaq uşaqlar. Bir dəqiqə. Buranı təmizləyim. Davam edək. Aha. Davam eləyək. 30-10 minlik deyir. Bax, 10 min təsəvvür edici yoxdur. 10 min neçədir uşaqlar? 10 min nədirsə, yazırsınız onun yerinə. Bu oldu bizim 10 minimiz. İndi nəyəcək? Qarşıdakı ədədə olduğu kimi yazırıq aşağıdan. 10 minin yanında neçə dənə sıfır varsa, 30-un yanına o qədər sıfır yazırıq uşaqlar. Bax, gördünüz, 4 dənə sıfır yazdıq. Bax, 30-un sıfırını götürmürsünüz. Bu qarşıdakı ədəd nədirsə, onu olduğu kimi saxlayırsınız. Daha sonra bu vahidin yanındakı sıfırlar neçə dənədirsə, onun sayı qədər sıfır əlavə edirsiniz. Daha sonra 15 onluq deyir. Bax, onluq yoxdur. Onluq neçə deməkdir? 10 deməkdir. İndi davam edin. Onluğun qarşısındakı ədədi salırsınız, aşağı yazırsınız. Baxırsınız ki, onun yanında neçə dənə sıfır var? 1 dənə sıfır var. Demək, 15 onluq 150 deməkdir. Davam edək. 35 yüzlük. Yüzlük 100 deməkdir. Qarşıdakı ədədi olduğu kimi saxlayırıq. 35. 100-ün yanındakı sıfırların sayını qarşısından yazırıq. Olacaq 3500. Daha sonra davam edə 24 minlik. Minlik neçə deməkdir? Dəqiqə, buranı təmizləyim. Minlik min deməkdir. Mini yazırıq ki, göz yaddaşımızda qalsın. İndi 24-ü saxlayırıq. 24. Minin yanındakı sıfırların sayı qədər sıfır əlavə edirik. Demək, cavabımız neçə olacaq? 24 min. Son olaraq, baxın, burada 84 təklik yazmışam uşaqlar. Təklik neçə deməkdir? Təklik 1 deməkdir. Yenə qarşıdakı ədədi saxlayırıq. 84. Bax, 1-in yanında sıfır olmadığına görə 84-ün yanına sıfır əlavə eləmirik. Yəni, harada təklik görsəz, elə o ədədin özünü götürəcəksiniz. Məsələn, mən deyirəm ki, 28 təklik. Təklik nə idi? Təklik heç nə demək idi də. Elə bu 28 edəcək. Daha sonra başqa sual yazıram. Məsələn, 15, 10 minlik. Minlik. 10 minlik nə idi? Tez 10 mini yazırsınız üstündən. 10 min. Qarşıdakı ədədi saxlayırsınız yerində. 10 minin yanındakı sıfırların sayı qədər sıfır əlavə edirsiniz. Cavabınız olacaq 150 min. Daha sonra bir dənə də nümunə verirəm. 2, 100 minlik. 100 minlik. Qarşıdakı ədədi saxlayırıq yerində. 100 min neçə deməkdir? Bax, 100 mini yazıram yerində. 100 minin yanında neçə dənə sıfır var? 5 dənə sıfır var. Demək, 2-nin yanına biz 5 dənə sıfır əlavə edəcəyik. Aydın oldu uşaqlar. 5 dənə sıfır əlavə elədik. Demək, ədədimiz neçə olacaq? 200 min. Bu qədər uşaqlar.